Mühtaram, bu proses ümumxalq prosesidir. Bu işə qətiyyən Milli Şuranın xalq cəbhəsinin işi kimi baxmayın. Biz burada hesab edin ki, millətimizə bir xidmət göstərmək istəyirik. Bu iş millət üçün görülür, hamının işidir. Özümüzə heç nə istəmirik bunun müqabilində, heç nə. Heç bir vəzifə mübarizəsi aparmırıq, heç yerə seçilmirik, heç yerə namizəd deyilik biz. Bunu bilmək lazım, biz bu millətin önünü açmaq istəyirik. Hədakarlıq edərək üzərimizə məsuliyyət götürürük, amma əvəzində heç nə də istəmirik. Hamınız qoşulun bu prosesə, əl-ələ verək. Bu millətin önünü açaq, demokratik, sivil qaydada 101 il bundan qabaq qurucu babalarımız hansı mədəniyyətlə Azərbaycanı dünyaya təqdim eləmişdilər? Bu gün də fəxr edirik biz həmin günləri xatırlayanda. Yerdə Azərbaycan xalqına o şərəfi, o qüruru yaşadaq, biz buna hazır millətik. Mən bunu görürəm. Amma əlbəttə ki, bu bizi daha çox işləmək məsuliyyətindən də azad eləmir. Mən xüsusilə də hal-hazırda bizim deməli, dinləyən və 19 yazıb ardıcıl olaraq aksiyaya dəstəyini verən insanlara müraciət eləmək istəyirəm. Siz vaxt itirmədən mitingin təşkilatçılarına çevrilin. Vaxt itirmədən əlavə adamları prosesə qoşun. Bax, bu virtualda bu canlı yayınları paylaşmaq, dəstəkləmək də bir işdir. Siz bu mitingin sosial bazasını böyüdün. Daha çox adam baxsın, daha çox adam paylaşsın, daha çox adam dəstəkləsin, realda bu işləri aparın, özünüzü təşkilatçı bilin və hər dəfə özünüzə bu sualları verin. Mən eləməsəm bəs kim? İndi olmasa bəs nə vaxt? Biz bunu eləməsək bəs bizi kim azad eləyəcək? Bu suallarını özünüzə verin və əl-ələ verək, millətimizi xilas edək.